Bugün 7 ailə oyunu, yəni kart oyunlarından 7 ailə oyunu barədə ətraflı danışmaq və bu oyunun tədris prosesində rolu, şagirdlərə nə verəcəyi və bu oyunu necə əldə edə bilərik, özümüz necə düzəldə bilərik, bu barədə danışmaq istəyirəm. Yeddi ailə oyunu, Jeux de cette famille orijinal adı, ilk dəfə 19-cu əsrin ortalarında İngiltərədə istifadə olunmağa başladı və elə yarandığı vaxtdan da tədris prosesində istifadə olunub. Yarandığı vaxtda bu oyun daha məhdud idi. Yəni oyunun mövzuları daha məhdud idi və ancaq peşələri əhatə eləyirdi. Lakin sonradan bu oyun başqa ərazilərdə də, ölkələrdə də yayılmağa başladı. Məsələn, Almaniyada, Avstriyada bu oyun oynanmağa başladı. İngiltərədə oyun Happy Families, yəni xoşbəxt ailələr adı ilə oynanılırdısa, Avstriyada, Almaniyada isə Kvartet adı ilə daha çox məşhurlaşdı və Avstriyada və Almaniyadakı oyun digərindən bir qədər fərqlənirdi. Çünki orada əlavə mövzular istifadə olunmağa başladı. Peşə ilə yanaşı müxtəlif maşınlar, sonra ferma heyvanları da oyunlarda istifadə olunmağa başladı mövzu kimi. Lakin hələ də oyunçu sayı maksimal 4 olaraq qalırdı. 7 ailə oyunu, yəni Jeux de cette famille oyununu necə oynuruq? Oyunun qaydalarına, orijinal qaydalarına görə oyunda 2, 4, hətta bir qədər artıq 2-6 nəfər arası şagird ola bilər və oyun təxminən 20 dəqiqəni nəzərdə tutur. Lakin təbii ki, sonradan dəyişikliklər olmağa başladı. Mən özüm də bu dəyişiklikləri tətbiq eləməyə başladım və biz oyunçu sayını artırdıq hardasa. 8 ideal oyunçu sayı 6-8 arasıdır. Çünki oyunçu sayı artdıqca oyunun oynama müddəti artmağa başlayır və artıq bu maraqsızlaşır bir qədər getdikcə və dərsdən yayınmaya aparıb çıxarır. Oyunu necə oynayırıq? Deməli, bildiyimiz kart oyunlardır və tutaq ki, mən bugün uşaqlara ailə mövzusunu keçirəm, ailə üzvlərini və anında bu kartlardan istifadə edə bilərəm. Oyunun orijinal oyunda 42 kart var və 42 kartdan 7 ailə adından da gördüyümüz 7 ailə olmalıdır. Məsələn, tutaq ki, rənglərlə ailə özləri bir yerdə göy ailə, mavi ailə, qırmızı ailə, sarı ailə, narıncı ailə və çəhrayı ailə. Məsələn, 7 rəng və onların hamısında nənə, baba, ata, ana, bacı, qardaş bunlar olmalıdır. Və oldu 7 ailə, 6 üzv, ümumilikdə 42 kart və kartları qarışdıqdan sonra şagirdlər arasında bölürük. Tutaq ki, biz oynayırıq 6 nəfərlə. Şagirdlər arasında bölürük və birinci oyunu kim başlamağını ya təsadüfən başlaya bilər, ya müəllim idarə edir və deyir ki, sən başla. Tutaq ki, Əli sən başla. Ya da biz püşk ata bilərik. Uşaqların sayına qədər, şagirdlərin sayına qədər kağızların üçün kağız parçaları belə hazırlayırıq. Birinin içində 1 yazıram, mən adətən belə eləyirəm və o kağızları bükürəm, uşaqlara göstərirəm, şagirdlərə və kim biri seçsə açırlar və axırda kimdə bir çıxsa o başlayır və saat əqrəbi istiqamətində oyun davam eləyir. Və oyunu başlayanda mən deyirəm, tutaq ki, mən başlayıram, mən şagirdəm və deyirəm ki, Əli, mənə mavi ata kartını ver. Yəni məqsəd burada nədir? 7 ailə toplamaq. Mən əlimdəki kartlara baxıram, onu qeyd edeyim. Deməli, əlimdəki kartlara baxıram və məndə tutaq ki, 3 dənə göy kart var, 2 dənə sarı kart var və 3 dənə göy kartım varsa, deməli 3 dənə ata, ana və tutaq ki, oğul var məndə və daha yaxşı olar ki, o ailəni toplayım. Ona görə başlayıram o kartdan ki, mən oyunda qalib olum və çünki oyunun məqsədi sonunda daha çox ailə qazanmaqdır. Yəni kimdə daha çox ailə varsa, o oyunçu da qalib olur. Həmin şagird qalib sayılır. Və mən sizdən soruşuram ki, mənə falan kartı verin. Siz mənə kartı, əgər sizdə varsa o kart, siz verməlisiniz və kimi istəsəm seçə bilərəm. Bu oyunda belə deyək, cığallıq eləmək olmaz. Əgər sizdə o kart varsa verməlisiniz. Və mən özümdə həmin ailə kartından yoxdursa, tutaq ki, göy kart yoxdursa, mən onu sizdən istəyə bilmərəm. Əgər istəyirəmsə, oyunun qaydasını pozmuş oluram. Və oyuna başlayanda mən əgər sizdən kartı istəyirəmsə, növbə mənimdirsə, mütləq dəqiq ad deməliyəm. Tutaq ki, Əli, mənə mavi baba kartını ver. Birdən çaşıb özümdəki kartı istəsəm, səhvən, artıq mənim növbəmi itirmiş oluram və deyirəm ki, çaşdım, təzədən eləyə bilərəm, uşaqlar, şagirdlər çox vaxt belə şey deyirlər, təzədən bir də eləyim, yox.
artıq növbəni itirmiş olursan və növbəti saat əqrəbi istiqamətində oyun davam edir. Və beləcə gedirik. Növbə ilə mən əgər tapdımsa, tutaq ki, sizdə o kart varsa və mən götürdümsə davam eləyirəm. Əgər tapa bilmədimsə məndən növbəti və beləcə oyun davam eləyir və axırda yenə deyirəm, kimdə ailə oldusa o kartları ortaya qoyur və axırda baxırıq. Kimdə ən çox ailə sayı varsa o qalib hesab olunur. Burada bir məqama nəzər yetirək. Bir qədər sonra daha geniş danışacağam bu barədə, amma diqqətlə baxmaq lazımdır. Mən sizdən tutaq ki, yenə deyirəm, mavi baba kartını istəyirəmsə, deməli məndə o kartlardan var yenə. Və tutaq ki, sizdə də o kart var. Mən sizdən mavi babanı istədim, sizdə o yoxdur. Mənə vermirsiniz o kartı, amma həmin ailə üzvündən başqası varsa, siz orada oturub gözləyirsiniz sakitcə. Mən bir-bir hamıdan soruşuram, siz də baxırsınız, deməli o biri şagirddə də yoxdur, onda da yoxdur. Mən yavaş-yavaş kartları toplayıram və sizdə biri var tutaq ki, həmin kartdan və siz gözləyirsiniz orada, tamam başqa kartları istəyirsiniz, heç güya ki sizdə bu kart yoxdur. Birdən mən 5-ini də 6 kartı toplayıram, 7 ailədir çünki, biri də sizdədir. Siz o kartların hamısını bir-bir öz növbəniz olanda məndən götürüb asanlıqla qalib ola bilərsiniz. Yəni ona görə də növbəti mərhələdə qeyd eləyəcəm indi. Bu şagirdlərə bu oyun nə verir? Gördüyümüz kimi diqqət və yaddaş. Uşaqlar, şagirdlər maksimum diqqətli olmalıdırlar və bu görünür ki, diqqət bacarıqlarını inkişaf elətdirir bu oyun. Və yaddaşı da inkişaf elətdirir, yaddaşı işlədir oyun ərzində. Çünki yəni yenə deyirəm, oyunda qalib olmaq istəyirsənsə, yadda saxlamalısan ki, kim hansı kartı istədi, kimdə hansı kart yoxdur və diqqət eləməlisən ki, kim kimdən nəyi götürdü. Əgər fikir vermədinsə, elə belə oturdun, istədin ki, belə fikirləşsən ki, oyunda qalib olacaqsan, yox, qalib ola bilməyəcəksən. Görünür ki, yəni çox vacibdir bu diqqət və həmçinin yaddaş. Digər tərəfdən də mən kartı istəyirəm. Tutaq ki, mən tədris elədiyim dil fransız dilidir və mən fransız dilində sizə deyirəm. Əli, mənə filan kartı ver deyirəmsə, bunu fransızca deyirəm. Mütləq fransızca deməliyəm. Çünki dəqiq qayda qoymuşuq orada. Fransızca deməsəm, növbə itirilir, növbəti şagirdə növbə keçir və o da deyir, məndə bu kart var və yaxud da məndə bu kart yoxdur. Deyir. Yəni o qədər bunu təkrar eləyirlər ki, artıq əzbərləyirlər və burada təkcə kart məsələsi yox, yerinə başqa şey də qoyub artıq növbəti dərslərdə istifadə etmək olar. Məsələn, məndə alma var, məndə alma yoxdur və s. Yəni dil bacarıqlarını da inkişaf elətdirir. Həm də bu bizə nə verir? Məsələn, biz öyrənirik ailə üzvlərini, heyvanları, şirniyyatları, istənilən hər hansı bir mövzunu, rəngləri, rəqəmləri, yəni istənilən mövzuda bu kartdan istifadə edə bilərik. Və dərsin əvvəlində mən dərs təqdim elədim. Heyvanları keçdik, tutaq ki, ev heyvanlarını keçdik və istəyirəm ki, dərsdəcə uşaqlar bu mövzunu öyrənsinlər. Yəni evə istəmirəm uşaqlara yükləyim, şagirdlərə və istəyirəm öyrənsinlər. Dərhal sonra oyun kartlarını təqdim edirik. Əgər sinifdə şagird çoxdursa, məsələn 14 uşaqla mən ən çox oynamışam, ancaq o biraz maraqsız olur və 1 saata qədər çəkir oyun. Əgər sinifdə uşaq çoxdursa, qruplara bölüb 2 qrup şəklində oynaya bilərik oyunu. Və oyundan dərhal sonra uşaqlar o sözləri elə əzbər öyrənirlər ki, heç vaxt yadlarından çıxmır. Yəni təcrübəmə əsasında bunu deyirəm. Kimlərlə, hansı yaş qrupu ilə oynaya bilərik? Orijinal oyunda qeyd olunur ki, oyunu 4 yaşından yuxarı şagirdlərlə oynamaq olar. Ancaq yenə təcrübəmə əsasında deyə bilərəm ki, 4-6 yaş arası uşaqlara bu qədər də maraqlı olmur. Nəyə görə? Yaşları kiçikdir və bir qədər daha uzun çəkir və çox diqqət kəsilməli olurlar, yaddaşlarını çox işlətməli olurlar və bu onları yorur. 10 dəqiqə oynaya bilərsən, 15 dəqiqə. Ondan artıq görürsən ki, bezirlər, başlayırlar müxtəlif hərəkətlər eləməyə. Ona görə yaxşı olar ki, 7 yaşdan yuxarı uşaqlarla oynayaq bu oyunu. Bu oyunu biz necə əldə edə bilərik, hardan əldə edə bilərik? Mənim belə bir sevimli saytım var, desimmoinhistoire.net. Belə bir saytdır. Mənə bir şəkil çək, təxminən deyim sizə açıqlamasını. Bu saytdan fransız dilli bütün kartları əldə etmək olar. Bütün mövzular üzrə heyvanlar, ev əşyaları, sonra ailə üzvləri, rəqəmlər, rənglər, şirniyyatlar, ət, tutaq ki, yəni müxtəlif mağazalar, deyək də, şöbələr, mağazaların şöbələri, nə bilim, ətçilik və s. ilə bağlı hər cürü kart əldə etmək olar və mən hazırlamışam bunları. Bir neçə kartımda dostlarım sağ olsun mənə Fransadan göndəriblər. İngilis dilli kartları necə əldə edə bilərik? Çünki
daha çox bizdə ingilis dili tədris olunur və yaxud da digər dillərdə. Biz kartları həmin o saytdan yükləyə bilərik və müxtəlif proqramlarda, hətta telefonda cürbəcür indi editor kimi proqramlar çıxıb və onların üzərində işləyib dildə sadəcə sözləri tədris olunan dildə yazıb şəkillərdən yenə istifadə edib kartı düzəldə bilərlər. Mən istəyirəm kartları da özümlə gətirmişəm. İstəyirəm o kartları göstərim ki, hansı kartlı və necə düzəldə bilərik. Deməli, bu kartlar, mən açım sizə göstərim. Bunlar hazır kartlardır. Burada görürsüz, arxası, kartın arxa üzü, yəni heç nə görünmür. Yəni siz oradan işıqda belə baxsaz heç nə görə bilməyəcəksiniz. Bu bir üzündə bunlar heyvanlarla bağlı kartlardır. Məsələn, burada it, burada yazılıb kartın aşağısında ata, burada isə yazılıb it. Deməli bu it ailəsidir. Biz it ailəsindən ata, ana, baba, nənə, oğul, qız hamısını yığmalıyıq. Eləcə də digər heyvanlar burada var. Pişik, dovşan və s. və ilaxır. Yəni dediyim qayda ilə bu kartlardan istifadə edib heyvanları nəticədə öyrənirik, həm də ailə üzvlərini. Yəni iki mövzunu, yəni ailə üzvlərini keçmişiksə onu təkrar edirik, heyvanları yeni keçiriksə onu öyrənirik. Yaxud da əksinə, yaxud da ikisini bir yerdə öyrəniriksə yenə çox ideal oyun kartlarıdır. Bu belə. Bu da digər mövzulardır. Həm ailə üzvləri, peşələr və s. Və bunlar hazır kartlardır gördüyünüz kimi. Bəs özümüz necə hazırlaya bilərik? Onları istəyirəm göstərim sizə. Bunlar heyvanlarla bağlı kartlardır. Bunları mən özüm yükləmişəm saytdan və necə hazırlamışam. Üstünü görürsüz laminasiya kağızıdır. İçində isə adi ağ kağızdır. Burada biraz mən təcrübəsiz idim deyə arxasına baxsaz oradan bəlkə də görürsüz. Görürsüz orada toyuq şəkli var. Və yuxarıda da hansı görürsüz bu ana. Görürsüz burada ana daha tünd göstərilir. Deməli bu kart toyuq ana kartıdır. Ancaq belə eləməməliyik. Mən səhv eləmişəm. İstəyirəm ki, siz bu səhvi eləməyəsiniz. Digər kartlarda sizə göstərəcəm. Bu fonetika ilə bağlı kartlardır. Burada da səhv eləmişəm. Bu da təcrübəsiz vaxtlarıma tuş gəlib. Gördüyünüz kimi bu kartlar çoxdur. Yəni o 42 kart olmalıdır. Ancaq fransız dilində fonetika qaydaları çox geniş olduğuna görə bu biraz sayı artıqdır və qruplarla oynaya bilərsiniz belə. Məsələn, burada hansı hərf necə tələffüz olunur göstərir. Bu ayaqqabı ailəsidir və ü səsini və digər səsləri burada yəni fonetikaya aiddir, yəni deyirəm. Bir-bir istəyirik. Səndə filan səs varmı? Tutaq ki, ayaqqabı ü, nə bilim, ayaqqabı ai və s. Bu da fonetika ilə bağlı kartlardır. Burada isə biz necə əslində düzəltməliyik, onu göstərim sizə. Bunlar mənim kəsdiyim rəngli kağızlardır. Mən bu şəkilləri, görürsüz, ailə üzvləri və kənarında rəngləri var. Məsələn, bunda baxaq. Görürsüz, burada qırmızıdır, bunda bozdur. Müxtəlif ailələrdir, yenə rənglər və ailə. Mən bu rəngli kağızları kəsmişəm. Bunlardan biraz böyük ölçüdə ki, arxasına yapışdırım. Arxasına yapışdırıram ki, bəzi cığal şagirdlər olur ki, istəyirlər çox asan şəkildə oyunu utsunlar və sən kartını belə tutanda onlar arxadan baxırlar, deməli səndə filan ailə var. Heç səslərini də çıxartmadan səndən o kart istəyir. Sən deyirsən, hardan bildim mən bu kartı heç soruşmamışdım. Yəni ona görə belə hallar olmasın deyə rəngli kağızlardan ya da adi evinizdə nə varsa, karton, nə bilim müxtəlif aldığınız oyuncaqların kartonlarından filan bu oyun kartları boyda kəsirsiniz və arxasına yapışdırırsınız. Sonra nə edirsiniz? Bayaq göstərdiyim kimi bu yapışmış formasıdır. Görürsüz, arxasına yapışdırmışam. Bu da üstündəki kartdır. Sonra isə onu məndə laminasiya aparatı da var. Onu qoyuram laminasiya kağızının içinə. A3 laminasiya kağızına da qoya bilərsiniz. Yəni belə klonka kimi şəkildədir. Onu gətirə bilmədim, üzrlü hesab edin. Və laminasiya aparatından onu biz salırıq isidəndən sonra və yapışdırırıq onları bir-birinə. Sonra isə qayçı ilə kəsib bayaq göstərdiyim kartları əldə edə bilərik. Dediyim, məsələn, bu kartı görürsüz, arxasına kağız yapışdırmamışam. O kağızı da yapışdırandan sonra bu formada kartlar alınır. Yəni bu da oldu hazır bizim oyun kartları. Bir şeyə burada diqqət etmək lazımdır, onu da deyim. Əgər az yaşlı uşaqlarla oynayacaqsınızsa, yaxşı olar ki, kartın kənar hissələrini oval şəkildə kəsəsiniz. Çünki bu biraz, mən məsələn bu tərəfini kəsmişəm, buraları yadımdan çıxıb. Çünki biraz daha böyüklərdən oynayıram. Əslində elə istənilən halda yaxşı olar ki, bu hissəsini oval şəkildə kəsəsiniz ki, kimisə cıza bilər, yəni xəsarət verə bilər oyun vaxtı. Kartı birdən uşaqlar olur belə atırlar. Ona görə ehtiyatı əldən verməmək üçün kənarlarını oval şəkildə kəsmək məsləhətdir.
Bu qədər. Ümid edirəm ki, danışdıqlarımdan yeni müəllimlər, yaxud da artıq tədris sahəsində işləyən digər təcrübəli müəllimlər istifadə edə biləcəklər. Əgər bununla bağlı nə isə sualları yaranarsa, çəkinmədən mənə müraciət edə bilərlər. Təşəkkür edirəm. Əkinçinin yeni videoları haqqında məlumatlı olmaq üçün kanalımıza abunə olmağı və xəbərdarlıq funksiyasını aktivləşdirməyi unutmayın. İmkandan istifadə edərək cari patronlarımıza işlərimizi davam etməyə yardım olduqları üçün dərin təşəkkürümüzü bildiririk. Əkinçinin Patreon icmasının üzvü olaraq siz bizim təşəbbüsə dəstək göstərməklə bərabər hazırladığımız materialları hər kəsdən öncə izləmə imkanı əldə edəcəksiniz.